Sabunçu rayonu Əmir Bağrov küçəsində yaşayan Tağıyev Adil. Biz də bu cəmiyyətlə bir yerdə, yəni şikayətimiz əsas ondan ibarətdir ki, sağ olsunlar, kommunal xətlərin hər biri yaxşı vəziyyətdədir. Əsas şikayətimiz kanalizasiya xəttinin tamamilə bərbad olmamasından və su xətlərinin bu məhəllə daxilində su xətlərinin bərbad vəziyyətində olmasından. Burada yığılan cəmaat hamısı bir neçə dəfə Sabunçu rayon su kanal idarəsinə, Azərsuya müraciət eləmişik. Hər dəfə bizi bir planlar var, 2017-nin planında, 2016-nin planında, yəni kanalizasiya xətlərinin çəkilməsi haqqında bizi arxayınlaşdırıblar, ancaq heç bir nəticəsi yoxdur. İndi də xahiş edirik, burada yəni bu kanalizasiya xətlərinin çəkilməsi, yəni buralarda yay gəlib, üfunət iyi baş alıb gedir. Körpə uşaqlar var, xəstəliklərin yayılması baş alıb getməməsi üçün bu kanalizasiya əsas, ən əsası kanalizasiya xətlərimizin çəkilməsi haqqında baş edirik, yəni bu müraciət edirik, bunu yerinə qoysunlar. Qasımov Salih Müsəlimov, 33 ildir bu qəsəbədə yaşayıram, bu küçədə. Bu bir insan ömrü olmasa da insan ömrünün yarısı demək. Yəni biz xalqımız, devlətimizi, prezidentimizi dəstəkləyirik. Bizim bu bərbad yaşayışımızdan prezidentimizin xəbəri yoxdur. Bunu ancaq bəzi pulgir məmurlar istifadə edir, xəbər verir ki, hər şey qaydasındadır. Lakin bu belə deyil. Hər hansı bir münaqişə, hansı bir dövlətin olduğu şərəkdə yenə bu kasıb balaları qabağa getməlidir, gedirlər də. Niyə bu kasıbın balalarını fikirləşmir bizim bu dövlət məmurları? Niyə bu xalqımız üçün bu güzəranı yaxşılaşdırmırlar? Qanunsuzdur, qanunsuz olan yerdə niyə qanunsuz bizim bu gənc balalarımızı orada aparırlar? Əgər qanunsuzsa, burada yaşayırıqsa. Ancaq kommunal bir işləri görmək lazım olanda hamısı dala durur ki, qanunsuzdur. Əgər bu qanunsuzsa, elə biz dövlətdən imtina eləyək ki, qanunsuzdur, heç balamızı da vermirik orduda xidmət eləməyə. Heç bir ölkədə, heç dünyanın heç bir yerində belə bir bərbad vəziyyət yoxdur. Mən xahiş edirəm bütün bizim dövlət rəhbərliyində işləyən qurumlardan bizim dərdimizə bir əlac çəkəsiniz. Hər ay quyu çəkdiririk, 10 gün keçməmiş quyu dolur, belə axır evin altı ilə çölə verir. Bir dərdimizə kommunal xərclərini ödəyirik də, kanalizasiya xəttində kəsirlər, ayda nə kommunalda ödəyirik. Biz qaçmırıq kommunal xətlərin borcundan. Bura sizin evin qabağındadır? Evimin düz böyrüdür, evimin altlar da bütün sudur. Kanalizasiya xətti olsa evlərimizin altı da təmiz qalar da. Bütün nəmdir, evlər bir gün remont edirik kasıb canımızla, bir il keçməmiş bütün aboylar qaçır üstümüzə tökülür. Bütün nəmişlikdir, heç olmaya xəttlərimiz olsa suların hamısı axarı gedər, belə də çirkəb sular əmələ gəlməzdir. Biz bir dənə bunu xahiş edirik. Qazımız var, suyumuz var, işığımız var. Bir dənə bu xətlərə də yardım eləyin. Bir dövlətdən xahiş edirik. Cəmaatın bu şikayətinə baxsınlar, biz də rahat oturaq. Mahmudov İsmayilov oğlu Cəbrayıl rayon məcburi köçkünüyəm. 98-ci ildən yerləşmişik burada, yaşayırıq burada. Bizim kanalizasiya məsələmiz yoxdur. Su bərbat vəziyyətdə idi, suyu öz hesabımıza çəkib gətirmişik. Kanalizasiyaya gücümüz çatmır. Qış gəldi mi, qonşular hamısı bir-birinə üz-göz olur. Su axır, dolur evlərə, padvallardan su çəkməkdən canımız boğazımıza yığışır. Sabunçu su kanal idarəsində şikayət eləmişik, Sabunçu icra hakimiyyətinə şikayət eləmişik, ərizələr budur, hamısı buradadır. Nazirlər kabinetinə, Azərsu səhmdar cəmiyyətinə şikayət eləmiş, hamısı ərizəsi var burada. Deyirlər, 2016-da gəlib çəkəcəyik, hələ heç bir şey yoxdur. Biz pis vəziyyətliyik, uşaqlar xəstəlikdir başdan ayağa, çirkəb içində olur, oynamağa yer yoxdur. Yaxşı olar ki, bizə bu kanalizasiyanı kömək eləsinlər, biz də kömək eləyərik. Bu kanalizasiya çəkisin bu işdən azad olur. Yəni deyirsiniz ki, dövlət idarəsindən maddi cəhətdən kömək eləyə bilərsiniz, da? Eləyərik. Gəlsələr, kömək eləyə bilərik. Yəni bizə kömək eləsinlər, çəkək. İnsani güc baxımından. Bəli, insani güc baxımından, maddi cəhətdən də kömək eləyərik, kimin nəyə gücü çatırsa. Biz Heydər müəllimin yanında olduq. Heydər müəllim bizə ərzəmizin dəyişdirilməsini məsləhət gördü və sakinlərimizin öz daxili hesabına çəkilməsinə rəsmi icazəyə söz verir. Mahmudov İsmail Ağaoğlu. Sabunçu qəsəbəsi Əmir Bağrov küçəsindən gəlmişik. Gəldik idarəyə. İdarədə bizi
su, kanal məsələlərini öz hesabımıza çəkməyimizə bizə köməkliyə eləyə bilərlər. Deyir, belə vəsaitimiz yoxdur, pul köçürülməyib, biz heç nə eləyə bilmərik. Ancaq öz vəsait, daxili imkanlarınız hesabına köməkliyə eləyərik, kanalizasiyamızı çəkin, suyumuzu çəkin. Və bizə rəsmi gəncə söz verdilər. Ərcəni də yazdıq, verdi, bizə rəsmi söz verdilər ki, köməkliyə eləyərdik, bu qədər.